Allahümme Allahu Ekber. Subhane Rabbikel Azimi ve bihamdi. Rabbi salli ala Muhammed ve ali Muhammed. Allahu Ekber. Bakı yarandığı ilk dövrlərdən dini mərkəz müqəddəs şəhər olub. Elə Bakı adının Allah şəhəri mənasına gəlməsi də bu şəhərin müqəddəsliyini sübut edir. Təbii od qaynaqlarının üzərində qurulan şəhər təkcə Qafqazın deyil, Orta Asiya və Hindistan atəşpərəslərinin də müqəddəs məbədi olub. Bu məbəd şəhər illər keçdikcə müqəddəs odlar diyarı kimi məşhurlaşıb. 7-ci əsrin birinci yarısında ərəblərin Azərbaycanı işğal etməsi ilə Bakıda xeyli sayda məscidlərin tikintisinə başlanıldı. Müqəddəs şəhər öz missiyasını bu dəfə İslam təbliğatı üzərindən davam etdirirdi. Bu məscidlər əsasən Bakının ən qədim yaşayış məskəni sayılan İçəri şəhər ərazisində salınırdı. 19-cu əsrin əvvəllərində Rusların Azərbaycanı işğal etməsi pravoslav kilsələrinin tikilməsinə səbəb olmuşdu. 1815-ci ildə inşa olunmuş kilsəyə İsa Məsihin apostollarından olan Varfolomeyin adı verilir. Apostol Varfolomey xristianlığı yaymaq məqsədi ilə Kiçik Asiyanı gəzmiş, oradan Hindistana getmiş, sonda Bakıya gəlmişdi. Kilsəyə onun adının verilməsi heç də təsadüfi deyil. Deyilənlərə görə, Varfolomey məhz Qız Qalasının yaxınlığında bütpərəslər tərəfindən öldürülüb. 1895-ci ildə tikilmiş Bəylər Məscidinin inşasında Bakı milyonçusu Murtuza Muxtarov şəxsən iştirak edib. Onun maliyyə dəstəyi ilə tikilən daha bir müqəddəs abidə Əmircanda yerləşən Murtuza Muxtarov məscididir. Məscidin maraqlı tikilmə tarixçəsi var. 1901-ci ildə yerli əhali məscidin tikintisinə başlasa da, sonradan tikintini başa çatdırmaq üçün maliyyə vəsaiti tükənir. Əhali yardım üçün neft milyonçusu Murtuza Muxtarova müraciət edir. Milyonçu məscidin tikilməsi ilə maraqlanır və onun layihəsi üçün memarları dəvət edir. O, bir neçə memarla məsləhətləşdikdən sonra tikintinin başa çatdırılmasının xərcini öz üzərinə götürür. 1908-ci ildə məscid məşhur memar Zivər bəy Əhmədbəyevin layihəsi əsasında inşa edilir. Bakını Bibi Heybət məscidi olmadan təsəvvür etmək çox çətindir. Məşhur şeirdə deyildiyi kimi, Bakı başlayır Bibi Heybətin Qara Nəzir qutusundan. Məscidin adı 7-ci İmam Musey Kazımın qızı, İmam Rızanın bacısı Həkimə xanım və onun qulamı Heybətin adı ilə bağlıdır. Rəvayətə görə, Həkimə xanım Ərəb xilafətinin təqiblərinə məruz qalaraq vətənindən didərgin olur. O, öz qulamı Heybətlə birlikdə Səbayılda, Şıx kəndi ərazisində məskunlaşır. Yerli əhali Həkimə xanımın burada yaşamasını düşməndən gizlətmək məqsədi ilə onu Heybətin bibisi və ya Bibi Heybət deyə adlandırıb. Hər iki şəxs uzun illər burada yaşayıblar, elə burada da dəfn olunublar. Bibi Heybət çox ilklərin şahidi olub. Hacı Zeynalabdin Tağıyev ilk qoyunu burada qazdırıb. Xuşutbanı Natəvan Bibi Heybəti ziyarət etdikdən sonra ilk övladı dünyaya gəlib. Aleksandr Düma Qafqaza səfəri zamanı Bakıda olarkən ilk Bibi Heybət məscidini ziyarət edib. Bu məscid Şirvanşahlar dövlətinin 28-ci hökmdarı Axsitan İbn Fəribürs tərəfindən 8-ci əsrin 2-ci yarısında tikilib. Sovet İttifaqında dinə qarşı mübarizə zamanı bu abidə 1936-cı ildə bolşeviklər tərəfindən tamamilə dağıdılır. Buna baxmayaraq 1959-cu ildə rejissor Əli Səttar Atakişiyev Bir Qalanın Sirri filmində Simnar xanın sarayını təsvir edərkən Bibi Heybət məscidinin maketini göstərir. Əvvəllər bir minarədən ibarət olan məscid bərpa işlərindən sonra qoşa minarəli məscidə çevrilir. Bakının ən məşhur ibadət yerlərindən biri də Təzəpir məscidi olub. Bu məscidin yaranması haqqında müxtəlif versiyalar var. Şəhər sakinlərindən biri Təzəpirin yerləşdiyi ərazidə su quyusu qazanda təsadüfən məzar aşkar edib. Dindarlar oranı ziyarət yerinə çevirib və Təzəpir adlandırıblar. Tarixçi Sara Aşurbəyli Bakı şəhərinin tarixi kitabında bu məzarı 14-cü əsrdə yaşayan və dövrünün görkəmli alimi Əbu Seyid Abdullaya aid edib. Sara Aşurbəylinin yazdığına görə, Nabat Aşurbəyovanın oğlu həbs olunur, lakin ertəsi gün bəraət alaraq azadlığa buraxılır. Həbsdə qaldığı gecə yuxuda bir axsaqqal görür. Axsaqqal ona deyir, sən günahkar deyilsən, səbirli ol,
sabah azadlığa buraxılacaqsan. Bu müjdəyə görə Şeyx Əbu Səidin məzarı yerində təzə məscid tik. Aşurbəyova oğlunun azad olunmasından sonra məscidin tikintisi ilə bağlı daha əvvəl bir neçə məscidin memarı olan Zivər bəy Əhmədbəyova müraciət edir. 1905-ci ildə yeni məscidin inşası başlanılır. Nabat xanın bünövrə daşını qoymaq üçün Hacı Zeynalabdin Tağıyevi dəvət edir. Deyilənlərə görə tikinti zamanı Aşurbəyovanın maddi çətinlikləri yaranır. Tağıyev ona yardım təklif edir, lakin Nabat xanım qəbul etmir. O, öz mülkiyyətini sataraq məscidin tikintisini davam etdirir. 1914-cü ildə ibadət evinin inşası başa çatır. Layihənin son daşını da məhz Hacı Zeynalabdin Tağıyev qoyur. 1918-1920-ci illərdə məscidlər daha çox siyasi məqsədlər üçün istifadə olunub. Mart soyqırımı zamanı Bakı qoçları şəhəri erməni daşnaqlarda müdafiə etmək üçün məscidlərdə yığıncaqlar keçiriblər. Nəriman Nərimanov aprel inqilabından sonra Bakıya gəlişi zamanı məsciddə yığıncaq keçirib, əhali ilə söhbətlər aparıb. Müstəqillik illərində Azərbaycanda məscidlərin sayı artıb. Əgər Sovet dövründə Azərbaycanda cəmi 17 məscid var idisə, bugün məscidlərin sayı 2250-dir və onların 136-sı Bakıda yerləşir. Şiyələrlə sünnilərin birlikdə namaz qıldığı Heydər məscidinin istifadəyə verilməsi Respublikamızda dövlət-din münasibətlərinin çox yüksək səviyyədə qurulmasının ifadəsidir.